Son günlər ölkə ərazisində havanın kəskin dəyişməsi aqrar sektora ziyan vurmayıb. Bunu Reala açıqlamasında Kənd Təsərrüfatı Nazirliyinin İctimaiyyətlə Əlaqələr və İnformasiya Təminatı Şöbəsinin müdiri vəzifəsinin icraçısı Vüqar Hüseynov bildirib. Hazırda bildiyiniz kimi kənd təsərrüfatı fəaliyyətinin aktiv fazası deyil, yəni əkin, biçin, səpin dövrü deyil, xüsusilə məhsul biçini dövrü deyil. Buna görə də hava şəraitinin kəskin pisləşməsinin aqrar sektora hansısa bir ciddi zərər vuracağını düşünmürük. Və Nazirliyin müvafiq qurumları son iki gündə hava şəraitinin kəskin pisləşməsi ilə əlaqədar Dövlət Aqrar İnkişaf Mərkəzləri ilə mütəmadi əlaqə saxlayırlar. Və daimlərə müvafiq tapşırıqlar verilib və yerli qurumlarımız anomal hava şəraitlərlə əlaqədar monitorinqi davam etdirirlər. Hələlik yerlərdə fermer təsərrüfatlarına dəyə biləcək ziyanla bağlı məlumat daxil olmayıb. Eyni zamanda Nazirliyin çağrı mərkəzində də bundan bağlı zənglər qeyd alınmayıb. Amma biz monitorinqləri davam etdiririk və anomal hava şəraitlərlə əlaqədar kənd təsərrüfatına dəyə biləcək hansısa bir ziyanla bağlı məlumat daxil olarsa, istimaiyyəti məlumatlandıracaq. Amma bir daha qeyd edirəm ki, bugünə qədər bununla bağlı Kənd Təsərrüfat Nazirliyinə və bizim çağrı mərkəzindən heç bir məlumat daxil olmayıb və daimlər də monitorinqi hazırda davam etdirirlər.